təəccübləndirənlərdən daha birisi ən və ən maraqlısı. Biz hər yerdən pul qazanmağı sevdiyimiz üçün aldığımız sular olsun, mayelər olsun, düzdür onun pulunu alarkən ödəyirik, amma həmən vaxt insanın gözünə görmür. O butulkaları yığırsan, sonra aparırsın o aparatları. Burada 15 sentəndir bildiyimə 15 görə. sentdən. Almaniyada biraz yüksəkdir, amma indi biz hal-hazırda Slovakiyada yaşayıb oradan danışdığımız üçün Bəli. 15 sentdən götürürlər, fərq yoxdur, böyük balaca. Onu versin, oradan sənə 5 evro, 10 evro gələndə onun sevinci, bəlkə də heç maaşda almırsan o sevinci, o qədər gəlir. Digər bir şey, burada məsələn el arasında dediyimiz bomujlar, o evsizlərin sərbəst şəkildə qalmaqları, avtobusdan istifadə eləməkləri. Hətta biz ilk gəldiyimiz gecəni bunların avtobus stansiyasında biz bir dilənçi gəlmişdi. Hüseynin saqqalı görmüşdü. O qədər pul istədi, alınmadı. Hüseynin saqqalı görəndə sən Allaha inanırsan, özü ingilis dilində bilən dilənçini ilk dəfədir mən burada görmüşdüm. Ben buna bir dənə əlavə eləyim. Ben yani həqiqətən burada gördüyüm dilənçilərə şok olmuşam. Burada dilənçilər İngilis dilini bilirlər, bir də daha çox Alman dilini dəhşət yaxşı danışırlar dilənçilər. Çox maraqlıdır. Bir şey əlavə edim ki, nəyə görə ola bilər? Çünki bunların gəlir mənbəyi əsasən turistlər olduğuna üçün Alman dilli və İngilis dilli onlardan daha asan pul almaqdır. Əziyyət çəkib İngilis dilini öyrəniblər. Yəni